Həbsdə olan meyxanaçı Rəşad Dağlının oğlu Yusif ilə həmkarı Balaəlinin TikTokda açdığı canlı maraqlı məqamla yadda qalıb. Rəşadın oğluna bu canlıda bir çox dəyərli hədiyələr göndərilib. Onların içində ən bahalı və ən yadda qalanı isə Rusiyada məşhurlaşan Azərbaycanlı videobloger Hüseyn Həsənovdan olub. Dünyaca məşhur blogerin Yusifə Ferrari hədiyə atması meyxanaçının oğlu ilə yanaşı Balaəlini də təəccübləndirib. Aparıcı Tarix Əliyev blogerlərin saxtakarlıqla məşğul olduqlarını iddia edib. Tolik onların reklam vericiləri aldatdığını vurğulayıb. O bildirib ki, blogerlərin bəziləri böyük işçi qrupu toplayaraq bir çox saxta yollara əl atırlar. Blogerlərlə bağlı çox paylaşımlar olur. Bəzilərinin səhifəsindən minlərlə şərhlər yazılır. Yalançı göstərişlər edirlər ki, bizim səhifəmizdən bu qədər şərh gəlir. Blogerlərə reklam verilir və onların qarşılığında müştəri istənilir. Onların izləyənlər gənc və evdar qadınlardır. Bunlar nə fırıldaq edirlər bilmirəm, onların öz şəbəkələri var. Bir reklam paylaşandan sonra işçilər başlayır müxtəlif nömrələrdən həmin şirkətə zəng edirlər. Gəlinlik mağazasıdırsa, gəlinlik bron edirlər. Salona zəng vurub yazılırlar. Başqa mağazadırsa, yığıb qiymətlə maraqlanırlar. Gəlinliyi götürməyə, salona getməyə bir gün qalanda isə zəng vurub imtina edirlər. Onların hamısının adını bir-bir açıqlayacağım.